Sabahın alimləri 9-cu Respublika müsabiqəsinin açılış mərasimi keçirildi. Müsabiqənin keçirməsində əsas məqsəd yuxarı sinif şagirdlərinə tədqiqat aparmaq, öz elmi nailiyyətlərini nümayiş etdirmək, imkanı yaratmaq və onların arasından hər il Amerika Birləşmiş Ştatlarında keçiriləcək ISF Beynəlxalq Elm və Mühəndisi sərgisində iştirak edəcək namizədi müəyyənləşdirməkdir. Biz də həmin o sabahın alimlərini silsiləli şəkildə sizə təqdim etməyə başlayırıq. Təsəvvür edin ki, evdə təksiz, özünüzü narahat hiss edirsiniz, təzyiqinizi, nəbzinizi ölçən heç kim yoxdur. Amma bir robotunuz var. Bu robot sizin təzyiqinizi ölçəcək, eyni zamanda nəbzinizi sayacaq. Üstəlik, bu barədə bildirişləri də göndərəcək. Gəl tamaşaçılara daha ətraflı məlumatları çatdıraq. Ümumiyyətlə, hal-hazırda bu, bizim qarşımızda olan bu robot nəyin öhdəsindən gələcək? Robot belə ki, evdə tək olan yaşlı insanlar hal-hazır çoxdur. Bu nəbzi ölçür, temperaturu ölçür, bunların əsasında cüzi xəstəlik diaqnozları qoya bilir, dərman məsləhətləri verə bilir və əgər xəstənin ruh halında hansı bir mənfi dəyişən baş verərsə, bu zaman xəstə ilə söhbət edə bilir, onu motivasiya edir, onu ruh halını daha da düzəldir. Nəbzi, temperaturu müəyyən edilmiş həddən ya çox yuxarı qalxsa, ya və yaxud da çox aşağı düşsə, evin ailə üzvlərinə eyni zamanda təcili tibbi yardım xidmətinə xəbərdarlıq göndərir. Gəlin, biz də təcrübədən keçirək, görək bizim bu robot nəbzimizi ölçə bilir ya yox. Monitorda artıq göstəricilər var. Yəni, sağlam insanın göstəriciləri orada özünü biruzə verirdi. Hər halda, necə deyərlər, hər evə lazım olan bir robot sabahın alimi olan Azərbaycanlı gənc tərəfindən ixtira olunub.